Hazırda Tacikistan-Qırğızistanın dövlət sərhədində döyüşlər gedir. Qırğızistan və Tacikistan sərhədinin bütün perimetri boyunca şiddətli döyüşlər gedir. Tacikistan tərəfi ağır zirehli texnika, reaktiv yaylım atəş sistemləri və aviasiyadan istifadə edir. Bu barədə Qırğızistanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsi məlumat yaydı. Yerdən və havadan edilən bütün hücumlar Qırğızistan tərəfindən dəf edilir və bu Qırğızistanın ərazisini, yaşayış məntəqələrini ələ keçirməyi mümkünçüs edir, məlumatda vurğulanıb. Nazirlər kabinetinin müavini, Qırğızistan Respublikası Milli Təhlükəsizlik Dövlət Komitəsinin sədri general-leytenant Gamtobey Tashiyev hadisə yerindədir. Milli Təhlükəsizlik Dövlət Komitəsinin məlumatına görə, o, atəşi dayandırmaq və vəziyyəti sabitləşdirmək üçün tədbirlər görür. Qurumburğu vəp ki Tacikistan dinç sakinlərdən canlı sipər kimi istifadə edir. Bundan başqa, sərhəddəki toqquşma nəticəsində Qırğızistan tərəfindən yaralananların sayı 31-ə çatıb. Eyni zamanda, Kivdə Qırğızistanə məxsus tə 72 tankının vurulmasına dair video görüntülər yayılıb. Başın sağ olsun, vətən, Allah şəhidlərimizə rəhmət, yaralılara şəfa versin. Qarabağ Azərbaycandır. Haberlerden derhal haberdar olmak için kanala abone olmayı unutmayın.